21 yanvar 1992-ci ildə saat 21:22 radələrində Astaradan Lənkərana dönən VAZ-2106 markalı Jiguli maşını Pensər çayının üstündə yeni salınmış körpüdə 3 nəfər silahlı şəxs tərəfindən saxlanılır. Bu 3 nəfər şəxs əvvəllər xuliqanlıq üstündə məhkum olunmuş Sovet və Qüvvət Quliyev qardaşları və Ədalət Məliçov Şahağacı kəndinin sakinləri idilər. Lənkəran Şəhər Çörək Kombinatının direktoru Rafiq Eynəlioğlu Caniyevin idarə etdiyi maşında gənc bir qadın da vardı. Cinayətkar qrup Rafiq Caniyevi küt alətlə döyür, maşının bütün şişələrini sındıraraq qadının çıxmasını təkid edirdilər. Bir az keçməmiş hadisə yerinə Şah Ağacı kəndinin hakimiyyət nümayəndələri gəlir. İki qonşu rayon arasında ədavətçilik toxumu səpən bu özbaşınaçılığın qarşısını almağa çalışırlar. Lakin gözlərini qan tutmuş cinayətkar dəstə onlara qarşı kobudluq edirlər və güya rəhimə gəlib ağır yaralanmış Rafiqi QAZ-24 markalı maşına qoyub xəstəxanaya aparmaq adı ilə Sovet Quliyevin həyətinə gətirirlər. Beyninin qurdu tərpənmiş Sovet avtomat silahı götürüb həyət bacanı güllə baran edir və sonra yaralı vəziyyətdə olan Rafiqi güllələyib qətlə yetirir. Sovet Quliyev qruplaşması ilə Azərbaycan tərk edə bilir. Sonradan Sovet Rusiyada həbs edilir. Bir neçə ildən sonra o da ki cinayət törətdiyinə görə. Bu itki ən çox 17 yaşına yenicə qədəm qoymuş oğru Rövşəni bərk sarsıtmışdı. 4 il qatilini axtaran nigaran ruh oğlunun yuxusuna gəlirdi. Mənəvi istirablarla, ruhi sarsıntılarla yaşa dolurdu Rövşən və Astara polisinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində atasının qatili uzaq Naxotkadan Azərbaycana gətiriləndə bütün ailə üzvləri kimi o da məhkəmənin başlayacağı günü nigarançılıqla gözləmişdi. Müttəhim kürsündə oturmuş qatil Rövşənin baxışlarına sanki davam gətirməyib Rövşənə sən bayra çıx deyə ağayana işarə vermişdi və Rövşən cibindən çıxartdığı tapancanı müttəhimə tuşlayıb 4 dəfə atəş açır. Güllələrin 3-ü hədəfə sancılır. Tapancanı özü məhkəməyə təhvil verib, sakitcə məni ədalətlə mühakimə edin deyir. Allah rəhmət etsin. Biz var!